Bolqarıstan, Qızılgül Vadisi. Qızılgül Vadisi adlanan yer Bolqarıstanda, paytaxt Sofiyadan çox da uzaq olmayan məsafədə yerləşir. Vadiyə çatmamış artıq bir neçə kilometrdən qızılgüllərin ətri hər tərəfi bürüyür. Güclü gələn gül ətrindən adamın başı fırlanmağa başlayır. Bir dağın ətəyində açılan yüz minlərlə gül göncəsi bura gələnləri biganə qoymur. Lakin bura ilin hər fəslində gəlmək elə də göz oxşayan olmur. May ayının 20-sindən iyun ayının 20-sinə kimi olan çiçəklənmə dövründə bura nağıl kimi sehirli bir yerə bənziyir. Bu müddət ərzində buraya gəlsəz, uzun müddət bu gözəlliyi yaddan çıxara bilməyəcəksiniz. Fransa, Provans. İyunun ortalarından avqustun sonuna qədər Provansın lavanda sahələrinin gözəlliyindən həzz ala bilərsiniz. Çiçəklənmə dövrü stabil olmadığına görə lavandaları görmək üçün iyul ayında gəlmək daha yaxşıdır. Çox yubanmaq da olmaz, çünki sentyabr ayının əvvəlləri artıq lavandanın yığıl mövsümü başlayır və yığılaraq güllərdən yağ çəkilir. Sonda demək istərdim ki, planetimizin hər bir bucağı ilin bütün fəsillərində özünə məxsus tərzdə gözəldir. Çalışın çağınızın bir parçasını gəzinti işinə və şən yaşamağa ayırasınız.